Ey yeri göğü yaradan Allah'ım, bizi yoxdan var eləyən ya Rəbbim, hər iki dünyamın sahibi sənsən, həm bu dünyamızı, həm o dünyamızı ver ya Rəbbim. Hər iki dünyada sənin qapına gələrik, sənə əl açaraq, səndən kömək istəyərik. Sən darda olanları dardan qutar, xəstələrə şəfa ver, kimin nə çətinliyi var ona kömək ol ya Rəbbim. Necə ki bu dünyaya güneş çıxarırsan və bu dünyanın qaranlığını aradan qaldırırsan, eləcə də bütün insanların həyatına güneş sal, qaranlıqlarını aydın elə, çətinliklərini asan elə, ya Rəbbim. Sən bizə bizdən də yaxınsan, ya Rəbbim. Sənin mərhəmətin, sənin səxavətin sonsuzdur. Verdikcə azalmaz, tükənməz, ya Rəbbim. Sən mərhəmətlilərin, mehribanların ən mehribansan. Qızlar, gününüz xeyirli, uğurlu olsun. Səhər-səhər günəş çıxarkən videomu, günümü belə bir dua ilə başladım. Allah hər birinizin duanızı qəbul etsin. Amin. Kimi giyindi? Niye? Sevinirsen. Bugün ne bayramıdır? Uşaqlar bayramın mübarək bir əlindən öpüm. Ürəyim, heyotum, pamuk əllərim. Bu nədir? Biri yaxıb çəkir. Bu nədir? Qızlar dünən Mürgən deyir ki, Kösa Keçəl bayramıdır. Baxçada müəlliməsi deyirdi ki, bəzən gəl. Bu da deyir ki, Kösa Keçəl bayramıdır. Elə deyirdin. Hə, indi tez geyinir. Qızlar, bu videomu iyun ayının biri günü çəkmişəm. Səhər-səhər Mürgəni hazırlayıram. Əslində, hər günüm belədir. Əvvəlcə Mürgəni hazırlayıram. Bundan sonra özüm hazırlaşıb işə gedirəm. Və bir iyun bilirik ki, uşaqların müdafiəsi günüdür. Allah bütün uşaqları atalı, analı, xoşbəxt böyüsün. Amin Allah. Gözlərindəki sevinç, üzlərindəki gülüş heç zaman əksik olmasın. Mürgən bağçadan gələndə yolda mənə dedi ki, sabah bayramdır. Müəlliməm deyir ki, bəzən gəl. Mən də soruşdum ki, Mürgən nə bayramıdır? Deyir ki, Kösa Keçəl bayramıdır. Sonra bir neçə dəfə təkrarladı, mürgəndi və yadında saxladı ki, uşaqlar bayramıdır sabah. Və səhər tezdən durduq, axşamdan deyir ki, qalın paltarı var idi, deyir ki, onu geyindir. Dedim ki, yox, aban aldığı paltarı geyinək və Mürgən sevinərək razılaşdı. Səhər tezdən durduq, hazırlaşdıq, bu sarafanı geyindi. Bu sarafanı Mürgənə abası hədiyə almışdı keçən dəfə bizə gələndə. Və mən düşünürdüm ki, bunun altından geyinməyə ağ sadə bir kofta alaram Mürgənə. Amma vaxt eləyib ala bilmədim qızlar. Ona görə evdə olanımız belə idi ağ koftası. Bir dənə də başqa ağ koftası var. Amma onun qabağı bundan daha çox gözə çarpan idi, belə deyim. Yəni, ən sadəsi buydu. Amma o qabağındakı bəzəyi rəngləri sarafanla heç uyğun gəlmir. Amma məcburən geyindirdim. Vaxtım olmadı gedib almağa. İndi bundan sonra nə vaxtsa şəhərə çıxanda almaq fikrim var. Görün, bir gözəlimə, sivilizasiyona baxın. Biraz tələsi oldu. Amma bax falan əla. Hacı, bir səni fırladım. Dilli kimi fırladım. Yaxşı, bir əlini fırladım. Fırlan. Bu da gəl. O tərəfdə. Deməli, qızlar məktəbdə vinetka çəkilişində Terlinin əlinə tutub bu cür terlini fırlamışam. Hə, bunu da səndə Mürgən telefonda görüb və qız qısqanıbdı. Mənə deyir ki, terlini niyə ilə fırladırdın? Ona görə də fikirləşdim ki, Mürgənə da eyni belə edim, qısqanslığı aradan geçsin. Bu da bugündən xatirə qalsın deyə çəkdiyim şəkillər. Və bundan sonra uşaqların məşqindən video çəkmişəm qızlar. Onu sizlərlə paylaşıram.
qulaq asıram. Maşallah, hə, bunlar çoxdurlar. Danışmayın, Yağmur. Səs var. Baxın, müəlliməmizin uşaqlarımıza olan sevgisi. Deməli, bir yerdə rəqs alınmadı. Çox çətin məsələdir. İndi uşaqları bölmüşük. Bölmüşük deyəndə müəlliməmiz bölüb iki hissəyə. Boylandı ha tabi. Kızlar. Hadi. Yok yok. Yok yok eləməyin. Qızlar, yallı rəqsinin məşqlərindən olan videoları paylaşdım sizə. Həqiqətən müəlliməmiz çox əziyyət çəkir və biz ona nəinki təşəkkür edirik, minnətdarıq. Çünki həqiqətən çox əziyyət çəkir. Və deməli, məlumat üçün onu da deyim ki sizə, uşaqların dərsi günorta növbəsində başlayır. Yəni, saat 2-nin yarısı başlayır dərsləri. Ona görə biz səhər-səhər uşaqları çağırırıq ki, onların dərsi başlayana qədər məşqlərini eləsin. Yəni, dərslərə mane olmasın bu məşqlər. Və bundan sonra da sinifdə mən davam elətdirirəm səhnəcik məşqlərini. Və zəngin vaxtı tamam olanda isə uşaqlar artıq dərslərinə başlayırlar. Kimdən başlayırsınız da səs salmırsınız? Yaxşı. Rəsul buyur. Elə demişdim Rəsul. Qabağa gəl. Nə
Aha. Biz uşaqlar, bu gün bizim bayramımızdır. Hamınızı təbrik edirəm. Əsas təbrik Şəhla müəlliməyə düşür. Biraz onu fərqli dedə. Əsas təbrik isə Şəhla müəlliməyə düşür. Aha. Yox, davam elə. Hə. Əsas təbrik isə Şəhla müəlliməyə düşür. Gözəl bir sinif yetişdi, məzun edəcək. Düzdür, danışanda düz durun. Artıq ilk təhsilimizi başa vurduq. Aha. Qabağa gəl, sonra başla əziz. Aha. Bu dördədə nə cəzalar çəkmişik? Aha. Kimdir? Nərmin yoxdur, evi yoxdur. Bəli, bəli. Gəl də görüm, Nərmin sözlərini də görüm, evi yoxdur. Hə, yaxşı. Bəli, bəli, düz deyirsən. Bu dördədə nə cəzalar çəkmişik? De. Bəli, hə. Hə. Bəli, bəli, düz deyirsən. Aha. Bu dördədə nə cəzalar? Hamınız Gülərə baxın. Aha. Bu dördədə nə cəzalar çəkmişik? İkinci azadlığa çıxırıq. Azadlıq. Fıran. Ay, sağ ol. Gör nə qəşəng deyildin. Sonra. De, indi özün düşün. Ayda, bunlar bir dəqiqə olmuş ki. Aha. Ey, uşaqlar, sizi bilmirəm. Aha. Uşaqlar, mənim üzümə baxanda necə baxırdısa, hər şey yadımdan çıxırdı. Aha, sonra. Bir başı kifayət edirdi bizə. Şagird kimi əyləşin. Kimin mən isə başını tərpətsin. Aha. Yox, sən onu deyəndə fırlan da burada. Dərs, dərs belə. Aha, sonra Səmadan sonra qabağa. Ən yaxşı yox. Ən yaxşı. Ən yaxşı. Aha. Qabağa gəl Səma. Sənsən. Hə, yaxşı de. Qabağa gəl Səma. Hə. Həyətdə isə uşaqların səsi gəlir. Bir də şeytan deyir ki, əzmini akənələ, sən də geyir toğlanır ona. Elə bu an şəhlə mən baxışları gözüm önündə gəlir. Dəlir ki, şeytan deyirəm, sən get, səndən də ötəsi var, ha. Hə, sən orada həmişə dəli şeytan deyirsən Səma, dəli şeytana. Şəkilçini demirsən, davam edə. Uşaqlar, hələ, uşaqlar. Yox, uşaqlar. Aha. Hər saniyə ilə oxutmağı demirəm. Hər sürətli, hər də imkana sayan oxuyur. Hərəkət elə. Hə. Az söz oxuyanda gözümüzün içinə elə baxır ki, ağlamasa onu durduq. Əla. Sonra? Sanki bizi sürət qatarı və səhv salmışdı. Arada yadından çıxırdı ki, axı biz robot deyilik, maşın deyilik. Hə. Anda belə çıxdı ki, Şahlı Məmməli hamıdan çox istəyirdi. Aha. Sağ ol, Asif qəşək deyir. Aha. De, Nərmin ev yoxdur, qalsın yox. 20, kimdir? De. Ay uşaqlar, nə olub sizdə? Məncə şəhlə müəllim sevmədiyiniz uşaq var idi sinifdə. O hər kəsə eyni gözlə baxırdı. Dan başımızın əlində. Amma sevgisini gəl Batu. Aha. Bizə tək müəllim yox, ikinci ana olur. Tək yaz baxmayı yox, hər şey öyrətdi. Əsl insanlığı, insana və vətənə sevgini öyrətdi. Hətta hansında dərsə, neysə qaranlıq qalanda tənəsib çıxmazdı. O uşaq yana çağırıb, tezidən başa salardı. Aha. Və gəlmiş kəhlə mənim üzündən, əsl müəllimlik siması heç vaxt əksik görmədi. Sonra? Yer üzünü qarış-qarış gəzirsən, bu məktəbə, bu sinifə, tayyə... Şeiri deyəndə gəzmə, düzdür. Hə, de. Yer üzünü qarış-qarış gəzirsən, bu məktəbə, bu sinifə, tayyə... Siz yox, siz düzdürün. 100 məktəbdə 100 müəllim yığılsa, Şəhla müəllimimizə çatan olmaz. Əziz müəllimimiz, biz sizi çox sevirik. Əla, biraz da məşq eləsək, yaxşı olar inşallah. Yeməyə gedirik. Nə yeməyə? Nə yeməyə bir də deyil? Tut yeməyə. Ay, sağ ol, tut. Turp yox, yaxşı. Gidək. Bax, bandikin də başında qalır. Heç nə olmaz. Gedək gələndə çarıq. Öyürə, oy, çox istədi müşkən. Hələ. Hanı sən açqın?
Açgın anı. Hara geldin? Tut yemeğe. Gel sənə tut. Boş kafanı. Sən boş kafanı yenirsən. Kuşu. Ala, mən sənə veririm. Və sən soyurmanı niyə evdə qoymurdun? Bir-bir. Elə yiyir adam. Müşkən, adam bir-bir yiyir. Qodun oğlum. Hə, gəlmişik qonşun həyətində tut yeməyə qızlar. Bizdə tut yoxdur. Amma həm Müşkən xoşlayır, həm də ki mən. Ona görə həmişə gəlib qonşuda yiyirik hər il bu vaxtı. Belə. Orada nə var ki? Turp. Nə var? Turp. Turp yox. Nədir? Tut. Ay, sağ ol. Tut. Ay, mən oradan da tutur. Cüce gəldi. Niyə gəldi bə cüce? Ayma. Haca. Cüce də məhətən də yək tut. Kim? Aha. Ay, koparda bilmədim. Al. Bak, buray yaxşıdır. Gəl. Tut, Müşkən. Tut. Bir-bir. Bir-bir, hə.